ən vacib olan xalqın mövqeyidir. Xalqımızın mütləq əksəriyyəti, az öncə izah etdiyim kimi, bizim mövqeyimizlə mövqeyi üst-üstə düşdü. Seçkilər hamılıqla boykot edildi. Mən demirəm ki, bizim çağırışımıza görə oldu bu. Mən öncədən deyirdim ki, əvvəl xalq boykot qərarını verib, sonra biz də xalqın bu seçiminə hörmətlə yanaşmışıq. Yeri gəlmişkən, bir neçə dairədə ictimai fəallar müəyyən bir rəqabət yaratdılar. Yaxşı kampaniya aparan ictimai fəallar da oldu. Cəmi 3-4 dairədə, amma 3-4 dairədə olsa da oldu. Amma hətta o dairələrdə də seçicilərin iştirakı heç 20% olmadı. Yəni, hətta bütün dairələrdə deməli alternativlər olsaydı, hətta onların hamısı yaxşı kampaniya aparsaydı belə, deməli, yenə də xalq gəlməyəcəkdi kütləvi şəkildə seçkilərə. Bax, bu çox önəmlidir. Niyə görə? Çünki Azərbaycan xalqı bütün əvvəlki seçkilərdə bu hökumətin nəzarətində olan seçki komissiyalarının hansı oyundan çıxdığını gözəl bilir. Onlar bilirlər ki, bu seçki komissiyaları ilə nə vaxta qədər ki, bu komissiyalar tam olaraq birbaşa İlham Əliyevin nəzarətində olan icra strukturlarının tabiliyindədir və onların hamısına da Məzahir Pənahov rəhbərliyi eləyir. O komissiya tərkibi dəyişməyənə qədər və ölkədəki mühit dəyişməyənə qədər bu ölkədə real, həqiqi seçkilərdən söhbət gedə bilməz və xalq ona görə də boykot elədi bu seçkiləri. Sizin dediyiniz diskussiyalardan mənim də xəbərim var, əlbəttə ki. Və mən buna da tamamilə normal baxıram. Əlbəttə ki, bizim də vaxtaşırı, bizə də tənqidlər yönəlir. Mən bunu normal qəbul edirəm, amma bizi tənqid edənlər də bizim cavablarımızı da normal qəbul etməlidirlər. Yəni, söz azadlığı yalnız onların tənqidi üçün deyil, həm də bizim xalqımıza izahat verməyimiz üçün və o cümlədən o haqsız bizim nəzərimizcə olan tənqidlərdən özümüzü müdafiə eləməyimiz də nəzərdə tutur. Beləliklə, birinci obyektiv olmayan, xalqı çaşdıran məlumat ondan ibarətdir ki, demirəm ki, bunu hamı bilə-bilə deyir, bəziləri bilməyərəkdən, belə təbliğ olunur ki, güya, məsələn, xalq cəbhəsi seçkidə iştirak edib minlərlə üzvünü seçki müşahidəçiliyinə cəlb eləsəydim, minlərlə həmin o ifşa videolar olacaqdı. İndi nə qədər videodan söhbət gedir? Yer gəlmişkən, mən təşəkkür edirəm Meydan TV-nin, Azadlıq Radiosunun və digər müstəqil jurnalistlərin, az sayılı jurnalistlər bu videoları ortaya qoyublar. Amma onlarla fotofaktlar və videolar çəkilib göstərilib. Və insanlarda belə təəssürat var ki, məsələn, xalq cəbhəsi minlərlə üzvünü bilirlər ki, var da bizim bu qədər fədakar üzvümüz. Bizi sevməyənlər də bunu qəbul edir. Onlar müşahidəçi kimi iştirak eləsəydilər, biz hər yerdə seçkiyə qatılsaydıq, deməli, məsələn, ortalıqda 20-30 video yox, 2000-3000 video olardı. Bax, birinci yanlış bundan ibarətdir. Xeyr, əziz həmvətənlər, müşahidəçilərə o imkan verilmir. Hətta biz nəzəri cəhətdən seçkiyə qatılsaydıq da və bir neçə min nəfər, lap 5000 nəfər, 6000 nəfər müşahidəçi bu işə cəlb eləsəydik də, elə indi gördüyünüz videoları görəcəkdir siz. Niyə görə? Çünki bu işi ancaq jurnalistlər eləyə bilir. Onları da məqsədli şəkildə İlham Əliyev seçkidən aylar öncə böyük əksəriyyətini həbs elətdirib. İndi aydın oldu mu? Tax ki, Sevinc Vaqif qızının, Ülvi Həsənlinin, abzasçıların, toplumçuların, Kanal 13-ün və digər müstəqil jurnalistlərin seçkilərdən aylar öncə həbs olunmağı nəyə xidmət edir? Bəli, onlar azadlıqda olsaydılar, daha çox video faktlar olacaqdı. İndikindən bir neçə dəfə artıq. Amma bizim minlərlə müşahidəçinin o səlahiyyəti yoxdur. Onlara bu imkan verilmir. Qanun birbaşa qadağan eləməyib, amma hüquq da verməyib. Və bundan istifadə edirlər. Seçki komissiyaları öz iradələri ilə, siz gördünüz, video ilə tanış oldunuz. Komissiyanın sədri deyir ki, mənim işim burada görün. BBC-nin müxbirinə deyir ki, istənilən adamın qulağından tut, buradan atmaqdır. İndi bu komissiyalarda bizim çoxlaylı təcrübəmiz var ki, seçkini müşahidə edən müşahidəçilərin video çəkmək imkanları olmur. Birinci bunu aydınlaşdıraq. Yəni, indiki o az sayda videoların güya yüzlərlə dəfə artıq olacağı, o faktların daha çox olacağı ilə bağlı təəssürat yanlışdır. Bu ortalıqda hələ də Azərbaycanda bu ağır şəraitdə cəsarətlə o video faktları ortaya qoyan 10-15 jurnalist nə qədər fiziki cəhətdən bacarırsa, ancaq biz o qədər faktla tanış ola biləcəyik. Onların bacarmadığını, onların fiziki olaraq çatdıra bilmədiyini biz göstərə bilməyəcəkdik. Çünki müşahidəçilərin o imkanı yoxdur. Məhz buna görə də biz bu ilin yazında o mitinglər tələb eləyəndə, azad seçki tələbini irəli sürəndə tələbimizin biri bu idi.
effektiv müşahidəyə imkan verin bizə. Yoxsa indi siz ATƏT-in rəyi ilə tanış olun, orada göstərilir ki, komissiyaların xeyrisində ümumiyyətlə heç qutunu görə bilmirmiş müşahidəçilər. Mən bunu dəqiq bilirəm ki, bu belədir. Qutunu elə yerdə qoyurlar və müşahidəçini elə yerdə otuzdururlar ki, hətta o qutuda nə baş verir, onu müşahidəçi görə bilmir. Nəinki orada video çəkiliş aparmaq. Yəni, müşahidə imkanları sıfırdır. Real müşahidə imkanları yoxdur. Nə edə bilər müşahidəçi? Hə, minlərlə akt yazar. O aktın əsasında yuxarı komissiyalara şikayət versən, onlar da o aktı qəbulləmirlər, o şikayəti rədd edirlər və s. Birinci, bunu aydınlaşdıraq biz. İkinci, bilirsiniz, əziz həmvətənlər, ayrı-ayrı ictimai fəallarla Böyük Müxalifət Partiyasından xalqın gözləntisi eyni deyil. Məsələn, hansısa bir ictimai fəal girib bir daha rayonda, bir seçki dairəsində müəyyən bir fəallıq yarada bilirsə, artıq bu haqlı olaraq bizim hamımız tərəfindən təqdir olunur ki, indiki repressiv bir mühitdə bu ictimai fəal götürdü megafonu bir rayonda bir fəallıq yaratdı. Ondan çünki yüksək gözlənti yoxdur. Onun bu elədiyi, bu minimum elədiyi bizim hamımız tərəfindən təqdir görür. Amma bizdən uzun illərdir ki, bu hökumətlə mübarizə aparan ən böyük müxalifət partiyasından gözlənti tamam başqadır. Bizdən qələbə gözlənilir. Bəli, biz seçkidə iştirak eləmişik və bu seçkidə axırıncı bu 1 sentyabr seçki şousunda həmin o 3-4 ictimai fəalın elədiyini bütün ölkə boyu ondan böyük miqyasda, müqayisə olunmaz dərəcədə böyük miqyasda həyata keçirmişik biz. Amma nəticə nə olur? Nəticədə hökumət istədiyi saxta rəqəmlərlə qələbəsini elan edib və biz məğlub edilmiş sayılmışıq. Bütün zamanlarda da müxalifətə müxalifət fenomeni var. Düzdür, şəxslər dəyişir, amma fenomen qalır. O zaman, məsələn, biz seçkiyə qatılıb 2005-ci ildə 42 rayonda çoxminlik mitinglər eləyəndən sonra, neçə dairənin nəticəsini ləğv eləyəndən sonra, 30 min adamla oturaq miting eləyəndən sonra, o zaman da o müxalifətə müxalifət olanlar bizə təşəkkür filan eləmədilər ki, siz bu şəraitdə nələr elədiniz. Dedilər ki, uduzduz, gücünüz çatmadı İlham Əliyevə. Başa salmaq olmadı bu qərəzli adamlara ki, axı siyasət qol gücü deyil. Axı onun tabelində daxili qoşunlar var, çevik polis alayı var, çaysız hesabsız polis var, polis dəyənəyi var. Əgər o zorla mənim əlimdən seçki qutusunu alıb aparıb nəticələri saxtalaşdırırsa, sən necə mənə deyə bilirsən ki, mən uduzdum? Axı mən haqqımı Avropa Məhkəməsində sübut elədim. Elə həmin 2005-ci ildə də, 2010-cu ildə də bizim sonuncu qatıldığımız parlament seçkilərinin hər ikisində, məsələn, şəxsən mən bütün çətinliklərdə olsa, məntəqələrdə qələbə protokollarını əldə eləmişəm. Amma nə olsun? İstədikləri nəticəni yazıblar. 2010-cu ildə 30 nəfər müşahidəçimi həbs eləyib, sonra seçkini saxtalaşdırdılar. Və bu gün də mənim qələbə protokollarım məndədir. Həmin o müxalifətə müxalifət təşəkkür mü elədi? Dedi ki, siz mümkün olmayanı mı etdiniz? Nə dedilər? Dedilər ki, bacarmadınız. Başa sala bilmədik. Ki, biz siyasətlə məşğuluq, biz qol gücü ilə məşğul deyilik. Bura cəngəllik deyil. Onun tabeliyində çox minlik, on minlərlə əli dəyənəkli polis var. Mən onun qarşısına hansısa bir fiziki güc çıxarda bilmirəm. Gəlir müşahidəsinin qolunu vurur, məntəqədən çıxarır, qutunu götürür, aparır. Dairə seçki komissiyasına istədiyi protokolu yazır. Amma yenə də o adamların, o müxalifətə müxalifət olanların o zaman da ona ürəklər gəlmədi deməyə ki, yox siz doğrudan da hər şeyi elədiniz, seçkini saxtalaşdırdılar. O zaman da həmin adamlar tapıldılar, dedilər ki, yenə də deyirəm, eyni adamlar deyil, zaman-zaman dəyişir də bu rolu yerinə yetirənlər. Amma söhbət ondan gedir ki, bütün zamanlarda hökumətin yolunu açmağa çalışan və hökumətə şəxsən İlham Əliyevə xoş gəlmək üçün onun belə deyək də sanki yolunu açmaq məqsədi ilə ona tərəfkeşlik eləyən və bu məqsədlə müxalifəti hədəf alan adamlar əvvəl daha çox idi, indi də az miqdarda qalıb belə adamlar. Niyə indi az miqdarda qalıb? Çünki o əvvəl bu işlə pərdəli, maskalı şəkildə məşğul olanlar indi birbaşa keçib oturublar, hökumətin yanında olublar, hökumət məmuru. İndi artıq onların ictimai rəyə təsiri yoxdur. İndi bir ovuz adam qalıb ki, hələ də ictimai rəyin manipulyasiyasına təsirləri var, onları cəmiyyət ictimai fəal kimi, müxtəlif yaradıcı şəxslər kimi tanıyır.
sosial şəbəkələrdə müəyyən dəstəkləri var və onlar bu dəstəkdən istifadə edib hakimiyyətə bu şəkildə kömək edirlər. Yoxsa ki, guya biz indi gedib, məsələn, bir anlıq təsəvvür eləyək ki, biz həqiqətən də getmişik seçkiyə. Nəinki 1, 5, 70, 80 dairədə, indi vəziyyət elədir ki, açığı mən də iddia eləmirəm ki, 125 dairənin hamısında bunu eləyə bilərdik. Çox repressivdir, namizədlərimizin bir hissəsi həbsdədir, bir hissəsi mühacirətdədir, imkanlar məhduddur. Amma 70-80 dairədə tutaq ki, biz o güclü rəqabəti yaratdıq. Nə olacaqdır? Biz gedəcəkdik həmin seçki dairələrində görüşlərə. Mən bunu hələ 2010-cu ildə yaşamışam. 2013-cü il, 10-cu ildə mən Suraxanda namizəd olanda şəxsən gedirdim məhəllə görüşlərinə. Hələ o zaman indikinə baxanda biraz yenə demokratiya var idi. Baxın 2010-cu ildən sonra nə qədər pisləşib vəziyyət. Amma o zaman nə edirdilər? Hər deməli binanın girişinə, hər girişin qabağına 3-4 nəfər polis dayanırdı. Və mənimlə görüşə kim gələ bilirdi? Ya xalq cəbhəsinin üzvləri, ya da həddindən artıq qətiyyətli müxalifətçilər. Sıravi əhali etiraf eləyək ki, əgər binanın girişində, qapının ağzında polis postu qurulubsa, o polis postundan keçib nümayişlərinə şəkildə mən əlkərimi ilə görüşə gedirəm deyə bilmir. Hətta narazı olsa da ürəyində. Ancaq kim bunu eləyə bilir? Az sayda cəsur adamlar. İndi məsələn biz seçkiyə gedəndə də hər yerdə fövqəladə vəziyyət elan edəcəkdilər. Yalnız xalq cəbhəsinin fəalları və az miqdarda gerçəkdən də müxalifət fikirli, cəsur, ictimai siyasi fəallar gələcəkdir bizimlə görüşə. Biz artıq məsələn 2005-ci ildəki hər rayonda minlərlə insanla yox, rayonlardakı görüşlərimizi keçirəcəkdik bir neçə yüz insanla. Bax bu gün indi bizim seçkidə nəyə görə biz iştirak eləmədik? Boykota görə bizi ittiham eləyənlər o zaman da deyəcəkdilər ki, məlum oldu ki, müxalifətin gücü yoxdur. O adamların ona obyektivliyi çatmayacaqdı desinlər ki, ölkədə polis rejimi yaradılıb. Hər binanın, hər məhlənin qarşısında polis postu vardı. Qoymadılar xalq cəbhəsinin nümayəndəsinin, başqa real müxalifətçinin görüşünə sadə insanlar gəlsin. Ona görə də yalnız bir neçə yüz nəfər ən cəsurlar iştirak elədi. Əksinə deyəcəkdilər ki, seçkidə məlum oldu ki, ən böyük müxalifət partiyası da böyük bir gücə sahib deyil. Onun rayonlarda keçirdiyi mitinglərdə minlərlə, yox yüzlərlə insan iştirak edirdi. Deməli ki, İlham Əliyevin hakimiyyəti çox güclüdür. Baxın, onda da belə deyəcəkdilər. Yəni, o insanlar ki, müxalifətə müxalifətçiliyi özləri üçün peşə seçiblər, o insanlar üçün ki, hakimiyyətə yarınmaqdan ötürü müxalifəti hədəf seçmək əsas vəzifədir, onlar həmişə söz tapıb deyəcəklər. Bilirsiniz, mən sizə çox açıq bu barədə danışmaq istəyirəm. Düşünmək lazımdır. Hər biriniz özünüz düşünün. Heç bizi tənqid edənlərin də sözlərini, argumentlərini bir kənara qoyun, mənim dediklərimi də. Sadəcə özünüz düşünün. Bu seçkini saxtalaşdıranlar kimlərdir? Hökumət yoxsa müxalifət hökumət? Bu seçkini saxtalaşdıranların hamısının başında kim durur? İlham Əliyev. Biz bu mübarizədə, bu hökumətlə mübarizədə çox sayılı itkilər verib, məhrumiyyətlər yaşamışıq mı? Yaşamışıq, siz buna şahidsiniz. İndi necə ola bilər ki, biz dürüst adam Azərbaycan xalqının əlindən növbəti dəfə seçkisi oğurlanıb, İlham Əliyevin haqqında iki kəlmə söz danışmır. Bu seçkini oğurlayanlar, saxtalaşdıranlar haqqında iki kəlmə danışmır. Amma yenə də onsuz da hər cür təqibə məruz qalan müxalifət hədəf seçir. Belə dürüstlük olur. Siz özünüz düşünün bunu. Bəs o Molla Nəsrəddinin məşhur lətifəsində olduğu kimi bu oğrunun heç bir səhvi yoxdur. Sən heç olmasa bir cəsarət elə iki dəfə onun da adını al ağzına. Ondan sonra da bizi təftiş elə. Amma əgər bir tərəfli qaydada nə olursa olsun onsuz da hər cür resursdan və imkandan məhrum edilmiş müxalifət canı azadlığı bahasına bu ölkənin demokratikləşməsi uğrunda mübarizə aparan müxalifət sənin hədəfindirsə, heç azı bir şübhələnək. Deməli, bunun özü heç də xalqa xidmət deyil. Ona görə də əlsən vətənlər, bilmək lazımdır ki, bizim seçkidə iştirakımız bir çoxlarının artıq bu səmimi şəkildə illüziyası olanlar vardır ki, çox başqa fərqli nəticələr verərdi. O fərqli nəticələri verə bilməz. Əksinə, başqa bir şey çıxardı ortalığa, mən sizə deyim. Bax, indi o adamlar ki, bizim seçkini boykot eləməyimizi öz aləmində bəhanə bilir. Əslində burada bir fürsət yoxdur. Biz xalqın istədiyi qərarı vermişik və xalqımız bizdən, biz də xalqımızdan bu mənada razıyıq. Amma
Öz aləmində bunu fürsət bilib bizim üzərimizə gələn adamlar, biz seçişə getsəydik bilirsiniz nə deyəcəkdilər? Deyəcəkdilər ki, axırı xalq cəbhəsində sındırdılar. Bu qədər həbs, 18 il pasport yox, 4 ildə artıq internetini də kəsiblər sədrlərini, hətta telefonuna da nəzarət edirlər, ancaq gündüzlər işləyir, axşamlar telefonunu da bağlayırlar. Hər cür işgəncələr veriblər, qurultaylarının qərarlarını tanımırlar, partiyalarının məsələsini artıq çıxardıblar məhkəmənin müzakirəsində ki, ləğv eləsinlər. Əlkərimin haqqında cinayət işi başladıblar və onlar da dözmədilər də, axır qoşuldular hökumətin bu saxta seçki şovusuna. Belə deyəcəkdilər. Amma indi cəsurluqları çatmır, dürüstlükləri çatmır desinlər ki, bu qədər baskının altında, bu qədər baskının heç kimə bizə olan baskı yoxdur. Tam məsuliyyətlə deyirəm. Baxın, 24 partiya iştirak edib seçkidə. Hətta o cür absurda da bəzilər gelir ki, düzdür, bunu eləyənlər çoxsu trollardır. Amma görürəm, bəzi üzərində adı familiyası olan, hətta ictimai fəal adı daşıyan adamlar da çəkinmədən, utanmadan belə kampaniya aparırlar ki, guya bizim seçkiyə qatılmamamız, boykot eləməyimiz hökumətin işini asanlaşdırıb, sən demə o 24 partiya seçkiyə getməklə çətinləşdirib hökumətin işini. Yaxşı, o zaman o 24 partiya ki seçkiyə gedib, hökumətin işini çətinləşdirib. Onların 24-ünə bir yerdə, məsələn, xalq cəbhəsinin təkcə sədr müavinlərinə, müşavirlərinə olan qədər təzyiq niyə edilməyib? Təkcə Əlkərimin ailə üzvlərinə, qohumlarına edilən təzyiqdən 24 partiya birlikdə niyə edilməyib? Olaraq mani olurlar hökumətə, onların məntiqi ilə. Görürsünüzmü, necə absurddur? Hər kəs bilir ki, Azərbaycan hakimiyyəti hətta siyasi partiyalar haqqında qanuna da daxil etmişdi ki, iki dəfə ardıcıl seçkini boykot eləyən təşkilat ləğv olunacaq. Başqa məhdudiyyətlər də vardı. Məsələn, qeydiyyatdan keçmək üçün 10 min tələb edirdilər. Beynəlxalq təzyiqlərdən sonra bir az yumuşaltdılar. Həmişə belə olur da. İndi məsələn, kimsə deyəcək ki, beynəlxalq təşkilatların rəyini nəzərə alır ki, Azərbaycan hakimiyyəti. Bəli, hələ də qismən nəzərə alır. Baxın, məsələn, Aşbanı dəvət eləmir müşahidəçiliyə, amma ATƏT-i dəvət eləyir. Bizi tutur, amma hələlik öldürmür. Deməli, hələ də müəyyən bir şeylər var ki, hökumət hər şeyi eləyə bilmir. Və o cümlədən də, o siyasi partiyalar haqqında qanunda da məcbur olduğu ağır beynəlxalq təzyiqlərdən sonra qeydiyyat üçün 10 minlik bariyeri saldı 5 minə. İki dəfə seçkini boykot eləyən partiyanın ləğvini oradan çıxartdı. Bu, göz qabağında olan bir şeydir. Hətta bu barədə danışmaq belə mənə biraz çətin gəlir ki, yəni doğrudan mı bunu Azərbaycan xalqına izah eləmək lazımdır ki, seçkini boykot eləmək Azərbaycan hakimiyyətinə daha böyük zərbədir? Başqa bir məsələ. Baxın, seçkiyə qiymət veriblər də indi. Beynəlxalq təşkilatlar. Seçkiyə beynəlxalq təşkilatlar qiymət verib və orada ən əsas arqument kimi beynəlxalq təşkilatlarında, beynəlxalq medianında ən ağır töhməti budur ki, seçki alternativsiz keçirilib, rəqabətsiz keçirilib. Deməli ki, seçkidə ən əsas müxalifətin iştirak eləməməsi bu seçki şousunu ifşa edib. Bunu başa düşmək çətindirmi? Ona görə də, əziz həmvətənlər, bilmək lazımdır ki, biz xalqımızla eyni mövqədəyik, eyni yoldayıq və dürüstdük. Ona bilsin ki, bizim fəaliyyətimiz kimisə səmimi şəkildə qani etməyə bilər, bu çox normaldır. Kimsə bizim elədiklərimizi yetərli saymaya bilər, bu çox normaldır. Amma biz sizin qarşınızda dürüstdük və bu dürüst prinsipial siyasət apardığımıza görə olmazın təzyiqlərinə məruz qalırıq. Və çox təəssüf ki, bu ölkədə bu tipli təzyiqlərə dözənlər az qalıb. Ona görə də biz bilməliyik ki, artıq bu seçkidən sonra bundan sonraki vəziyyətimizi daha açıq, daha geniş və daha konseptual müzakirə etməyə ehtiyac var.